Xərçəngə qalib gələn aparıcı Zülfiyə Bayramova sosial şəbəkə hesabında yeni fotosunu paylaşıb. Biqaz xəbər verir ki, o müayinə ilə əlaqədar yenə xəstəxanaya gəlib. Zülfiyə Bayramova səhhətinin qaydasında olduğunu bildirib. Yenə Milli Onkologiya Mərkəzi hər şey qaydasındadır. Sadəcə gələcəkdə təkrarlanmamasın deyə önləyici tədbirlər görülür. Özüm belə unutmuşdum. Həkimlər zəng vurdu ki, gəl, vaxtındır.